Şamxal kəndin kənarında, biçənəklərin üst tərəfindəki təpənin qarşısında özünə ev tikdi. Kənd cavanları ona kömək etdilər. Birləşib yer qazdılar. Meşədən dirək, çərən gətirdilər. 3 gün gecəli gündüzlü işləyəndən sonra qazma daxmanın üstünü örtdülər. Damın pərdələrini Şamxal özü örtdü. Enli qovaq ağaclarını doğrayıb ortadan yardılar. Səliqə ilə yonub yan-yana qoydular. Şamxal evin dal tərəfindən balaca bir pəncərə açdı. Uşaqların hardansa tapıb gətirdikləri bir parça şüşəni ora saldı. Qara damın həyətində iri bir çardaq da tikdilər. Şamxal özü çardağın ətrafını yulğun çubuğu ilə hördü. Torpağın süzülüb axmasının qabağını aldı. Həyətdəki ot ələfi təmizlədi. Harda xırman açacağını, samanlığı, tövləni harda tikəcəyini indidən müəyyənləşdirdi. Kənd cəmaatı əvvəlcə bu işə təəccüb etdi. Şamxalın yanına gəlib onu danlayan ağsaqqallar da oldu. Ancaq o öz sözündən dönmədi. Bu xəbər Cahandar ağanı təəccübləndirmədi. Tərs oğlu tərs, südünə çəkib, deyə ürəyində onu yamanladı. İnadını bilirdi. Bilirdim ki, axırı belə olacaq. O bu işə bir tərəfdən sevinir, oğlunun öz atasına belə boyun əymədiyini, kişi kimi sözünün üstündə durduğunu bəyənirdi. O biri tərəfdən də onun Cahandar ağanın oğlunun Qaradamda yaşamasını şəninə sığışdıra bilmirdi. Bir gün ağıllanar, başa əhlət daşına dəyib geri qayıdar, deyirdim. Ancaq onun gözlədiyi kimi olmadı. Bir dəfə ilxıçılar xəbər gətirdilər ki, Şamxal çəmənliyə gəlib ayağı səkil qaşqa atı aparmışdır. O heç kəsə heç nə demədən bir baş ilxının içinə girib atı yallamış və quş kimi sıçrayıb belinə qalxmışdı. Dikdiri çıxıb kəndə doğru gedən atlının qabağına heç kəs keçə bilməmişdi. Bu xəbər Cahandar ağanı hissləndirsə də dinməmişdi. Əri ilə küsülü olan Zənnigar xanımın da buna dözə bilməmiş, axır ki, istəyinə çatdın, indi ürəyin dincəlsin, deyə ərini sancmışdı. Cahandar ağa oğlunun yenə nə isə aparacağını gözləyirdi. Ancaq Şamxal bir daha buralara həllənməmişdi. Şamxal divarından nəm qoxusu gələn daxmada tək yaşayırdı. Onun nə yorğan döşəyi, nə künc bucağında yeməyə bir şey vardı. Əvvəlcə ayrı yaşamaq ona çox asan gəlirdi. Amma özünə ev tikəndən 2-ci gün sonra belə yaşamağın çətinliyini dərk etdi. Hətta bir-iki dəfə qəsdləndi ki, atını minib dayısıgilə getsin. Sonra fikrindən daşındı. Çərkəzgilə getməyə də arlandı. Əslinə baxsan, Şamxala ayrılıb ev tikməyi elə çərkəz məsləhət görmüşdü. Sənə nə var, dedəyin malı dövləti aşıb daşır. Əlində 15-20 kənd var. Biçənəklərinin uzu bucağı görünmür. Torpağın gözü də sizindir. Yaman günündə 5-10 tağarlıq yer götürüb əkib becərərsən. Daha mənim kimi deyilsən ki, demişdim. Əgər evinizə qayıtmaq istəmirsənsə, belə məsləhətdir. Qohum qonşunun qoltuğunda yaşamaqdan pis şey yoxdur. Şamxal çox fikirləşmiş və ona haqq vermişdim. Bu söhbətdən bir gün sonra Şamxal qərarını ona demiş və köməkləşib ev tikmişdilər. Şamxal bir həftə beləcə yaşadım. Bir axşam həyətdə oturmuşdum. Çardağın dirəyindən aslan qara çırağın başına dolanan pərvanələrin, xırdaca böcəklərin sayı hesabı yox idi. Ətraf yaşıllıq olduğundan uçub ışığa gələn cücülərin ardı arası kəsilmirdi. Dirəyə bağlanmış at qabağındakı göy ötü xımırladırdı. Şamxal həmişəki kimi bu axşamda atını kürə sulamağa aparmış, qaydanda biçənəkdən bir qucaq ot çalmışdı. O, içəri keçib taxtın üstünə uzandı. Ulduzlar sayrışırdı. Zırcıramaların səsi bir-birinə qarışmışdı. Dələdəki çaqqallar səs-səsə verib ulaşdıqca kəndikləri hürüşürdü. Kimsə xır yolunda araba sürürdü. Təkərlər qızırdayırdı. Şamxalı fikir götürmüşdüm.
Bəlkə Habil oğlu Qasımın yanına getsin, onun dəstəsinə qoşulub çapqınçılığa başlasın, maldan qaradan oğurlayıb birbaş həftə bazarına sürsün. Bircə günün içində xırd edib paltar palazdan alsın, ev eşiğini sahmana salsın. Axı, deyirlər çox adam bu yolla varlanıb. Hərsənd bu yolda ölüm itim də var. Ancaq nə olsun, yaranan bir gün ölməyəcəkmi? O, yan üstə çevrildi. Papiros eşib yandırdı. Dalbadal sümürüb, tüstünü kənara üfürdü. Yenə fikrinə davam etdi. Yox, nahaq bu xəyallara düşürəm. Haramçılıqdan bir şey çıxmaz. Adam öləndə də bir şey üstündə ölər. Yoxsa oğurluq üstündə ölmək heç kişilikdən deyil. Cəmaat adamın cəmdəyinə tüpürər. Şənliyin aşağısından səs-küy qalxdı. Kimsə damın üstünə çıxıb bərk qıy çəkdi. Dalbadal güllə atıldı. İtlər səs-səsə verib ulaşdılar. Şamxal qalxıb oturdu. Şirin-şirin ot yeyən at qulaqlarını şəkləyib fınxırdı. İtlər nəyi isə qovub cələyə doğru apardılar. 5-10 dəqiqədən sonra hər şey sakitləşdi. Zırcıramaların səsi, külün qırıltısı aydınca eşidilirdi. Şamxal yaxında hənirti duyub qulaq kəsildi. Göy otluqda araba sürürdülər. Təkərlərin otları əzməsi və öküzlərin ara bir fısıldayıb ot qoparması eşidilirdi. Arabaçı tez-tez çubuğunu şaqqıldadır, ho-ho, hiş deyə heyvanları səsləyirdi. Görünür, o qabağa düşmüş və yol iz olmayan yerlərdə arabanı xəndəyə salmaqdan ehtiyat edirdi. Şamxal gələnlərin ötüb gedəcəyini zənn etdi. Ancaq səsçiyə yaxınlaşdı. Araba düz işığa gəldi. Şamxal nökərləri tapdığı tanıdı. Xoş gördük, ağa. Xoş gördük, hara belə? Heç ara, elə sənin yanına gəlmişəm. Bəs bu araba zad nədir? Paltar palazdır, xanım göndərib. Qaytar geri, mənə heç nə lazım deyil. İndiyəcən arabanın üstündən düşməyib, qardaşının nə deyəcəyini gözləyən Salatın dözmədim. Yerə inib, onun yanına gəldi. Quş kimi qanadlanıb, Şamxalın boynuna sarıldı. Qurbanın olum, ay qağa, nə təhərsən? Bacısının onun duz kimi yalaması Şamxalı qəhərləndirdi. Qızın saçını sığallayıb, üzündən öpdü. Çirimişcə, anam nə təhərdir, dedim. Yaxşıdır, elə fikri-zikri sənsən, evində mübarək, bəs təhcə darıxmırsan? Əlacım nədir, deyə Şamxal sakitcə dilləndim. Salatın onun çövrəldiyini hiss etdim. Fürsəti əldən verməyib, öz üzünü tapdığa tutdum. Tez ol, şeyləri boşalt. Heç nə lazım deyil. Buy, dərdin ürəyimə ə, nə danışırdıq? Nə danışdığındır? Quru yerdə hayatmayacaqsan, evdə palaz paltar olmazmı? Özüm hamısını düzəldərəm, onun mənə heç nəyi lazım deyil. O kimdir? Salatın dayandı və qardaşının atasına işarə etdiyini başa düşdüm. Gətirdiyimiz şeylərin hamısı anamındır, öz zəhizindəndir. Tapdıq, bacı qardaşın başı qarışdığından istifadə edib, arabadakı yüklərin bəzi qismini boşaltdım. Salatın Şamxala imkan vermədim. Çırağı götürüb qabağa keçdim. Gəl görüm, evin necədir? Onlar çardağı keçib içəri adladılar. Salatın hiss verən qara çırağı yuxarı qaldırdım. İri və vahiməli çölgələr torpaq döşəmədə gizləndi. Divarlara düşdüm. Bəzən də tavana qalxıb pərdələrdə dolaşdı. Salatın boş evin ortasında dayandı. Divar nəm idi. Yaş kərəm və pərdələrdən az qala su damırdı. Evin içi bomboş idi. Taxtın üstündə bir cırıq palazdan başqa heç nə yox idi. Abacın əsin, burada necə yatırsan? Bir təhər. Özümü öldürərəm, səni bu cür qoymaram. Onlar ay doğana qədər əlləşdilər. Gətirdikləri şeylərin hamısını daşıyıb içəri doldurdular. Tapdıq geri qayıtdı.
Salatın qardaşından ayrılmadım. Səni tək qoyub heç yana gedən deyiləm. Onlar elə həyətdə, çardağın altında yer saldılar. Ay yuvarlanıb yuxarı qalxmışdı. Təpələrin, çöllərin üzərinə solğun işıq çilənmişdi. Çəmənlərdən biçilmiş ot qoxusu gəlirdi. Onların gözünə yuxu getmirdi. Sabah evini silib süpürəcəm. Divarlara çilim tutacağım. Yorğan döşəyini yük yerinə yığacağım. Qab-qacaq da gətirmişəm. Anam hər şeyi göndərib. Görək indi sözün nə olacaq? Bizi tək qoyub qaçdın. Heç insafın yoxdur. Özün gördün ki? Gördüm. Ancaq nə olsun, atandır, hirslənmişdir. Gəl qayıdaq. Az danış, ağzın yekə olar, deyə Şamxal zarafata salıb bacısını susturdu. Yorğanı çiyninə çəkib, kürəyini ona doğru çevirdi. Salatın qardaşını arxadan qucaqlayıb, büzüşdü. Güləsər gecikmişdi. Səhər tezdən ev eşiyi süpürmüş, qızlarla pəncərə getmiş, geri qayıdanda da səhərin boş olduğunu görmüşdü. Atası indicə gələcəkdi. Sərkəz də axşamüstü evə dönəcəkdi. Heç olmasa onlara bir istəkən çay vermək lazımdı. O, səhəngi götürüb birbaş kürə yollandı. Gün yaxmışdı. Kəndin qərb tərəfindəki hündür təpələrin zirvəsi narıncı rəngə boyanmışdı. Sahildəki söyüd ağaclarının budaqları qızlı rəngə çalırdı. Güləsər hündür yarğanın yanından sola burulub cığırla aşağı indi. Çəmənlikdə oynaşan uşaqlar malları qabağına qatıb kəndə doğru haylanırdılar. Lap uzaqdan bir oğlan at çapırdı. Ətrafı sərinlik gətirən kölgü çökürdü. Güləsər addımlarını yeyinlətdi. Suyun yaxası boyu uzanan yarğanın qaşı ilə getdi. Göyün üzündə süzən saysız hesabsız qızlar quşunun səsi bir-birinə qarışmışdı. Suların şırıltısı, cələdəki salxım söyüd yarpaqlarının xışıltısı, çəmənlərdən küləyin qovub gətirdiyi çiçək qoxuları Güləsərə məst etmişdi. O hərdən bir ayaq saxlayır, kürün balıq qoxusu verən nəm havasını ciyərlərinə doldururdu. Yarğanın kölgəsi suya düşmüşdü. Onun qaşı ilə gedən Güləsərində kölgəsi xırda ləpələrin üzləri ilə irəlləyirdi. Qız çiynində səhəng suyun axarının əksinə gedən kölgəsinə tez-tez dönüb baxırdı. Sular çəhrayı rəngə boyanmışdı. Yaxındakı adacıqları bürüyən çiçəklənmiş vulğun çollarının uclarının rəngini sulardan seçmək olmurdu. Elə bir günəş yaxan zaman hər yer axar sular, yaşıl təpələr, sümbüllü zəmilər od tutub yanırdı. Güləsər kürün gür yerinə şəfəq saçan günəşə baxdı. Yarısı təpənin dalında gizlənən günəşin əksi şəffaf sularda parıldayırdı. Yerlə səma birləşmiş kimi görünürdü. Sanki günəş kürün başında təpələrin ağız-ağıza qovuşduğu yerdə aşağı enmiş və axşam-axşam axar sularda çimirdi. Onun qızlı saçları suyun üzdən dağılıb qıvrılırdı. Güləsər suvadağa çatanda sahilə qatı bir kölgə çökdü. Qız başını qaldırıb üfüqə baxdı. Günəş gizlənmişdi. Təpələrin dalından qızartı görünürdü. Elə bil kimsə orada nəhəng bir tonqal qalamışdı. Ocağın şəfəqləri səmada əks edib ağ buludları alovlandırırdı. Güləsər səhəngi suya basıb doldurdu. Kənara çəkib ağzını tıxacladı. Tələsik üzünə su çırpıb saçını sığalladı. Tezdə də yola düşmək istədi. Birdən onun bədəninə üşütmə gəldi. Sinəsində göyərçin kimi çapalayan ürəyi koftasına titrətdi. Qız vahimələnən kimi olub səhəngin qulpundan yapışdı. Elə bu an sahildəki yulğun çollarının arxasından bir qayıq çıxdı. Qız cəld səhəngini çiyninə alıb yarğanın qarşısına dırmaşmaq istədi. Kimsə onu çağırdı. Güləsər tanış səs eşidib geri dönəndə Şamxalla qarşı-qarşıya dayandı. Bir müddət heç biri dinmədi.
Güləsək gözlənilməyən bu təsadüfdən özünü itirdi. Axşamüstü çay kənarında onları bir yerdə görsələr, nə deyərlər? El içində biabır olmazdı mı? Qız başını qaldırıb Şamxalın üzünə baxdı. Onun dinmədiyini, tez-tez nəfəs aldığını gördü. Gözücü yarğanın aşağısından sahilə yan almış qayığa və orada intizarla Şamxalı gözləyən Tapdıla baxdı. Qızın gözlərinə çürün üstünə enən kölgədən də qatı bir kölgə indi. Aralanmaq istədi, ancaq Şamxal onun biləyindən yapışdı. Səhəng yerə düşdü. Dığırlanıb sahilə qədər getdi. İri daşa toxunub dayandı. Tıxac sıçrayıb çıxdı. Səhəngin suyu loqqultu ilə süzülüb sahil daşlarını ıslatdı. Güləsər qışqırmaq istədisə də güclü bir əl onun ağzını qapadı. Şamxal qucağında titrəyən qızın çapalamasına baxmadı. Üz gözünün cırılmasına da fikir vermədi. Ad canavar quzu götürən kimi qızı basmarlayıb qayığa saldı. Tapdığı tərpən dedi. Özü isə dal tərəfdə oturub paçasının arasına saldığı qızı sinəsinə sıxdı. Onun çapalayıb qayığı çevirməsinə ya da suya atılmasına imkan vermədi. Lal suları yarıb şütüyən qayıq çürün ortasındakı adanın arxasında görünməz oldu. Mal otaran uşaqlar hay-haraya kəndə qaçdılar. İki oğlanın bir qızı zorla qayığa qoyub qaçırdıqlarını söylədilər. Qızın tez-tez çırpınıb özünü suya atdığını, oğlanın isə onu tutub gəmiyə bastığını və üstəlik bir iki şillə çəkdiyini də yarğanın qaşından gördüklərini danışdılar. Qız ağlayıb çırpınırmış, ancaq onun səsini eşidən olmayıb. Qayıq otaya, meşəyə keçib. Malı sulamağa aparan naxırçılar boş səhəngi tapıb gətirdilər. Arvadlara göstərdilər. Güləsərin olduğunu bilib qoca kişiyə xəbər yolladılar. Bacısının qaçırıldığını eşidən sərgəz tüfəngi götürüb başı alovlu sahilə qaçdı. Ətrafa boylandı. Yalandan havaya bir iki güllə atdı. Ancaq heç nə tapa bilmədi. Qatı qaranlıq ətrafı bürümüşdü. Çürün qırıltısı, yulğun çollarının uğultusu adamı vahimələndirirdi. Cələdəki çaqqalları isə səs-səsə verib ulaşırdılar. Bir xeyli sahildə vurnuxan sərkəz əlatsız qalıb geri, kəndə qayıtdı. Dikdiri çıxanda dayandı. Kəndin işıqları yanmışdı. Qapılarda ocaq qalmışdı. Açılan itlər yal üstündə boğuşurdular. Yalnız onların, sərkəz ilin ucqarındakı evlərindən işıq canmırdı. O, köksünü ötürüb, ağır-ağır qaranlıq daxmaya doğru addımladı.